Ölkənin aparıcı banklarından biri olan Rabitə Bank Qarabağ Savaşının ilk günlərindən ordumuza dəstək göstərir. Son günlər məğrur duruşu ilə bütün Azərbaycanın fəxrinə çevrilən topçu Vüsal Şahkərimovun təhsil almaq arzusuna bir yana qalmayan Rabitə Bank əskərimizin təhsil xərcini qarşılamağa qərar verib. Vüsalın təhsil arzusunu ötəsinə götürən bank ödənişli əsaslarla qəbul olacağı təqdirdə bütün təhsil haqqını, ödənişsiz təhsil hüququ qazandığı halda isə tədris müddəti boyunca aylıq təhsil təqaüdünü qarşılayacaq. Xatırladaq ki, Vüsalın atası öz çıxışında imkanları olmadığı üçün Vüsalı pullu universitetdə oxuda bilmədiyini demişdi.